Azərbaycanlı müğənni koronavirustan vəfat etdi. Tanınmış Mingəçevirli müğənni Nəriman Mingəçevirli koronavirus infeksiyasına yoluxma nəticəsində dünyasını dəyişib. Bu barədə onun tanışları məlumat yayıblar, xəbər varapayı istinadən xəbər verir ki, hadisə Ağdaş karantin xəstəxanasında qeydə alınıb. Müğənni Nəriman Mingəçevirli bir müddətdir Ağdaş karantin xəstəxanasında koronavirustan müalicə alırdı. O Mingəçevir şəhərində müğənniliklə məşğul olub. Azərbaycanlı müğənni koronavirustan vəfat etdi. Tanınmış Mingəçevirli müğənni Nəriman Mingəçevirli koronavirus infeksiyasına yoluxma nəticəsində dünyasını dəyişib. Bu barədə onun tanışları məlumat yayıblar, xəbər varapayı istinadən xəbər verir ki, hadisə Ağdaş karantin xəstəxanasında qeydə alınıb. Müğənni Nəriman Mingəçevirli bir müddətdir Ağdaş karantin xəstəxanasında koronavirustan müalicə alırdı. O Mingəçevir şəhərində müğənniliklə məşğul olub.